Ömrümüzün iliyindən süzülən və yelçəkər sıntısı ilə diri gözlü günlərimizi canına hopdurub şirin yaşantılar xatirətinə çevirən vaxtı. Vaxtın təmənnası özünün qədrini bildirmək, tələbi isə onun amansızlığı ilə hesablaşmaq istəyidir. Verən də zamandır, geri alanda. Bütün məhsuldar iş əmsalı ilə bərabər belə yenə də insan giləyi ilk növbədə vaxt sarılandı. Bu vaxt qıtlığında ömrü havayı bada verməmək şansında önəmli uduş ömrün çox çaralığıdır. Özgə vaxtdan öz doğma anının seçimində doğru yol tutmaqdır. Ömür bizimdir, həm də əmanətdir axı. Ləkəsiz, mənəvi əxlaqı çəkisində, əslində çəkisliyində əmanəti yiyəsinə, dərgaha çatdırmalıyıq. Bu prizmadan aktyor adını üstünə götürən kəsin yükü daha ağırdır. Çünki aktyor həm öz əmanətini daşıyır, həm də onlarla taliyin yükünü. Kino həyatın sürətli qadrlarda təsnifləşdirilmiş modelidir. Kino həyatın inkasıdır. Amma kino ilə həyat həm də tamam alay şeylərdir. Bu oxşar, eyni zamanda kəskin fərqli rasional və irrasional dünyaların körpüsü isə kinonun çox qısa nümayiş, ərsiyə gəlmə məqamından ötürü ömrünün ən şirin səhifələrini xərcləyən aktyordur. Kinodan həyata, həyatdan kinoya qədər vaxt müstəvisində aktyor, özgə vaxtın doğma saatlarını onlarla ömrə paylaşdırır. Aha oğlum, mənim qəhrəman oğlum, bu qədər qəm yemə, qurbanım oğlum. Eh, ata, nə qoyub, nə axtarırsan? Zülmün qabağındağılarım insan, mərhaba, mərhaba qəhrəman oğlum. Gəl, bir öpüm səni, pəhləvan oğlum. Gözümün ışığı, canım, ciyərim, bu nəmli torpaqlar olsa da yerim mənim, nə dərdim? Təki sən yaşa. Uf, Qacar, vicdanın döndü mü daşa? Ata, bilirsən mi? Nəyi, deyə var? Hələ də çöllərdə qaçaqdır Eldar. Sənin köhnə dostun vardı bir zaman. Sən özün qurtardın onu zindandan. Bilirəm, bilirəm. Yaz ki, Eldara, yaman bir gün deyəm, düşmüşəm dara. Bir kömək əli ver. Yazım, qoy yazım. Mən Ələddin Abbasovu 35 ildir tanıyıram. Bizim ilk görüşümüz olub 1967-ci ildə. Onda rəhmətli Ramiz Əsgərov, mən ki gözəl deyildim filmini, rejissor kimi başlamışdı çəkməyə. O filmin də operatoru mən idim. O filmdə də baş rollardan birinə Ələddin təsdiq olunmuşdu. Şomkalarımız da Lənkəranda idi. Orada, deməli, başlayırdıq, ilk şomkalar orada olmalı idi. Elə oldu ki, elə birinci gün Siyomka zamanı partlayış oldu. 4 nəfər, Ramiz Əsgər, başqaları həlak oldular. Mən, Ələddin, asistentlər, 5 nəfər də yaralandıq. Gətirdilər bizi vertolyotla Bakıya, qospitalə. Səidə. Yox, yox. Yox.
Axı sən mənim ağıllı balamsan. Nə olub sənə? Gedək bir yerə. Gedək. O vaxtdan deməli Ələddin mənim üçün belə də yaxın adamdır. Mən onun həmişə xətrini çox istəmişəm. İlk filmimdə də, birinci filmimdə Qatır Məmməd filmini mən başlayanda baş rollardan birinə, Göyüş obrazına, roluna Ələddini mən dəvət etmişəm. Mən bilmirəm, çoxuz yaxın ki görmüşsünüz bu filmi, mən Ələddin yaratdığı obraz çox xoşuma gəlir. Mən həmişə hesablamışam, hesab da eləyirəm ki, Ələddin çox gözəl aktyordur. Mən ona can sağlığı arzulayıram. Mənə nə sözün vardı, Məmməd? Qulağım səndədir. Atıstı söhbət deyil, Göyüş kişi. Gecdir. Şər qarşına dək gərək mən görən boyda olam. Elə burada danışsan yaxşı olar. Kankoyski Şəki polkunu göndərir bizim mahala. Mənim 150 atlım var. Səndə də 50. Əgər birləşsək, eləyir 200. Sən mənə bir də görün. O qədər topun plemotun qabağında nə ilə dayanacaqsın? Dayan doldurum götürəcəksən qalinə ya kərənti? Hələ bilmirəm. Ha vaxt bildin, onda gəlləm danışarıq. Həsən Seyid bəyli ilə İmran Qasımovun yazdıqları Böyük Ürək. O Böyük Ürək tamaşasında mən oynamışam burada onu. Qalxoz sədri. O rol mənim hələ də ürəyimdən getmir. O qədər ona vurulmuşdum ki. O rol mənə 58-ci ildə Respublikanın əməkdar adı verdirdi. Özcəvaq filmində Ələddin müəllimə atar rolunu təklif eləyəndə Ələddin müəllim çox təəccübləndi. Çünki Cahandar ağa obrazına, obraz ilə tanış olan aktor Ələddin tamamilə o obraza əks olan bir obrazın yaradılmasına təklif olunurdu. Ələddin müəllim həm də ona görə təəccübləndir ki, film boyu qəhrəman, filmin qəhrəmanı demək olar ki, cəmi bir-iki kəlmə söz danışır. Və heç bir hərəkət eləmir. Bizim deməli aktyorlarımız belə bir sözə, hərəkətə öyrəşmiş aktyorlarımız üçün bu çox qeyri-adi idi və bütün bunlara baxmayaraq Ələddin müəllim razı oldu və bu obrazı yaratdı və mənə yarar ki, çox yüksək səviyyədə, yüksək professional səviyyədə yaratdı. Çünki bu obraz təkcə Azərbaycanda yox. Amerikada, İtaliyada, Fransada, Almaniyada, Yiqibdə, bütün ölkələrdə qəbul olundu və hamısı Ələddin müəllimin yaratdığı obraza inandı. Onlara təsir elədi və nə isə hansısa bir nəticə, bir fikrə onları vədar elədi. Və əlbəttə ki, aktor üçün mənə gəlir ki, ən böyük nailiyyət budur. Bax. Ha? Qanadı tərtəmizdir. Ver, mən də baxım. Ay, Allah. Ha, indi çab ilər. Uçuyorum. Bəsir yeriniz. Qalxın. Avya, qalxın, tərpənin. Uçun. Anafiya festivala getmişik həmən filmlə. O çox böyük xatirədir mənim o Anafiya festivala getməyim. Çox gözəl. Səfər oldu, həddindən artıq gözəl səfər oldu. Hüseyin Mehdiyev də sağ olsun, məni o rola dəvət elədi, çəkdi.
dedi ki, valla sən elə rollar oynayırsan ki, nə bilim, Qaçaq Nəbi, Qatır Məmməd, Otello, Aydın, nə bilim, nə. Bu elə roldur ki, belə şəhs bir adamdır. Bilmirəm, indi sən buna razılıq verəcəksən, deyirəm, aktor, bir gün şah oluram, sabah rəyyət oluram, günləri bəy oluram, sabah nökər oluram. Nə olsun, aktor sənət elə sənət, nə daxil var onun, has olur olsun, aktor üçün tafotu yoxdur. Eyvəl, gəl buradan, gəl buradan. Sən bu layihə edəcəsən, hə? Həmişə evdə, şeydə. Aha. Səndən ötürü gör, necə darıxıdır. Gör, nə uçur? Kızım. Mən sizi incidəcəm. Arzum oydu ki, cavan vaxtımda Hamlet oynayam. Onu salmadılar repertuara. Sonra arzum olub ki, Otello oynayayım. Otello'nu oynamışam düzdür, Yusuf Bağrov'un quruluşunda Otello'nu oynamışam. Ona da arzuma nail olmuşam. Sonra bir gün məni çağırdılar kabinetə, dedilər ki, karolleri istəyir repertuara salaq, oynaya bilərsənmi? Dedim, valla nə bilim, bir üç il bundan qabaqda işləyirdiniz, daha yaxşı olardı. Elə indi də pis olmaz, oynayaram. Nəsə, elə oldu ki, o da olmadı. Cəmağı gündə 5 adam öldürür, sonra da papağan qoyub gəzir. Bir də ki, bu pristavdır, naçənlikdir, nəmir muryadlikdir. Mən uşaqlıqda kitablarda oxumuşam. Bunları öldürərlər, lazım gəlsə belə dədələrində yandırırlar. Mahmud, abala, heç ömründə ağlayan adam görübsən mi? Niyə görməmişəm, ha kişi? Bizim bu Temir. İki stəkən çaxır içəndən sonra Tamaranın yadına salıb ağlamayır mı? Temrin başı batsın. Mən elə ağlamağı demirəm. Mən özcə ağlamaqdan danışıram. Qətl günü filmini çəkirdik. Yusif Səmədoğlu'nun romanı üzrə. Və siz yəqin bilirsiniz ki, kim bu romanı oxuyub bilirsiniz ki, orada gözəl bir surət var. Zülfüqar Əminin obrazı. Və o rola biz fikirləşdik kimi dəvət edək. Və bizim uşaqlardan təklif edən oldu bir neçə aktoru və o aktorların arasında yalnız bir dəfəlik yalnız kino probuna, yəni yalnız foto probuna biz Ələddin müəllimi dəvət etdik. Yəni ki, qrim probu və bütün o işləri Ələddin müəllimlə biz görüşdüyümüz, işlədiyimiz anları mən indi ən belə, bilirsiniz, xoş anlar kimi yadıma salıram. Ələddin müəllim elə böyük, elə gözəl aktordur ki, mənə elə gəlir ki, bütün bizim gənc aktorlar, gənc sənətkarlar ondan bir nümunə gətirməlidirlər özlərinə. Ona görə ki, Ələddin müəllim əsl sənətçidir, əsl peşəkar adamdır. Thank you.
görəmi? De görüm, nə vaxt rahatlıq tapmısan? İndicə ay bala, Sarıca oğlu Məhəmmədin səsini eşidəndə. Səhər sübdən çəkirdik və yağış da yağırdı. Belə yağışlı, çiliyirdi yağış, belə çox soyuq hava idi. Və Ələddin müəllim də bağışlayın, alt paltarda çəkilməlidir o ağ belə. Alt paltarda yadınızdadır ki, Zülfüqar əmi gecə ilə onu Sarıca oğlu Məhəmmədin deməli, kabusu çağırır və o onun arxasınca gedir və səhər o Zülfüqar əminin meydini tapırlar Kür çayının kənarında. Və o çəkilişdə həmçinin bizdə bir ayrı bir səhnə də çəkilməli idi o yağışda. O, Litvadan bir aktrisa, bir də Eleanor Gorzinaita çəkilirdi. Və bu da nazik paltardı, lap belə zərif, nazik paltarda çəkilirdi və Ələddin müəllim də. O soyuqda. İndi bunlara bir şal atırdıq çiyinlərinə ya da ki gizlənməyə də yer yox idi. Mən də gördüm Ələddin müəllim dayanıb, amma üzü, əlləri daha qırmızıdır deyir, daha göy rəngi alır. Mən də tez, mən də kurtkada belə gördüm, bunun çiynindəki şaldı ona kömək eləmir. Mən tez gəldim, gördüm ki, heç kəsin fikrində heç nə yoxdur, amma işlə məşğuldur. Arxadan Ələddin müəllim belə qucaqladım, belə saxladır. Utandı, dedi, Gülbəz xanım, vallı lazım görmək. Amma gördüm, titriyir. Bu nədir? Bə bu çürün suyu hanı? Nə su? Ay evin yığılmasın. Su mu qalar indiyə? Tez olay yubanma. Yolumuz uzaq. Gələrəm dərdim Ali. Gəlirim. Gəl. Hamışam xal. Sənə dedim ki, taparım. Ehtiyatlı olun. Bu zalim oğlu göydə quşu gözündən vurur. Bir yerdə dayanmayın. Anam o vaxtı rəhmətli burada kinoda aparıb göstərəndə bacım aparıb bunu göstərib deyir gedək Ələddin orada oynayır gəl ona bax. Anam da elə şeylərə gedən deyildi, Kinazada gedən deyildi, Şərif bazar tanımazdı. Belə baxanda orada əyilib bacıma deyib ki, ay bala elə bir dədəsi kopyasıdır. Dədə də deyir, bax dədəsi də bax belə geyinərdi, belə bir qaratı var idi, belə kərkəs qaz var idi, belə papağı var. Elə bir deyir dədəsidir. Deyirəm bəlkə elə bu mənə bu fitri istedad atadan babadan qalıbdır. Müharibə başladı 41-ci ildə, əskər getdim, 41-ci müharibənin ilk günlərindən, avqustun 27-sində mən əskər getmişəm. Müharibədən qutardım, gəldim, yaralandım, gəldim, qaydan kimi gənə gəldim teatra, yaramızda sağaldı, əskərdən də azad oldum,
gəldim yenə teatra. O vaxtdan indiyə kimi teatrda işləyirəm qadam. Mən uzun illərdir daz başlara tükü var deyə tərifləmişəm. Qaban tükündən möhkəm olan tükləri sığallayaraq demişəm, necə incədir, necə zərifdir. Eybəcər sifətə əlimi çəkib demişəm, necə gözəl sifətiniz var. Necə də bunlar mən hamısını demişəm, atası. Bunlar demək, boş şeymiş. Və onu sənə təbiyyətə biraz zarafatla demək. Biraz belə şeylə, bu tragikomik gibi mami. Orada ağlamaq yox, gülərək ağlamaq lazım. Namus əsərində Seyran oynayırdım. Məni istədilər Bakıya dəvət eləsinlər, aparsınlar Bakıya. Ağali Dadaşov icazə vermədi, dedi, yox, qətiyyən. Mən onu buraxmaram buradan. Sonra dəfələrlə Bakıya məni dəvət elədilər. 54-cü ildə, 56-cı ildə, sonra 58-ci ildə, 61-ci ildə mən getmədim. Dedim, yox, mən Gəncədən ayrılmaram. Ona görə Gəncə buradan adan olmuşam. Buranın çörəyiniymişəm, burada böyümüşəm, bu teatrda mən böyümüşəm, boya başa çatmışam, aktor olmuşam. Mən gedib Bakıda gedib işləyə bilmərəm, getmədim. Elə o vaxtdan qalmışam bax burada. Ələddin Abbasov teatrda yaratdığı obrazları, ancaq adlarını çəksə, silsilə rollərin, artıq aydın olar ki, Ələddin Abbasov necə bir talantlı aktor olub ki, həmin rollər ona həvalə olunub. Özümün Ələddin Abbasovla şəxsi dostluğum hələ 65-ci, 66-cı ildən başlayıb və o vaxtlar mən gənc aktorudum və o artıq püxtələşmiş, yerin tutmuş Azərbaycan sənətində özünə dəsxətli ilə, öz talantı ilə hörmət qazanmış bir aktorudur. Ələddin müəllimlə mən 82-ci ildə ilk bədii filmimi çəkəndə Qocalar Qocalar bədii filmini orada baş rol həvalə olundu. Atiyyət. Отец. А чего спорить-то, молодое наше от нас давно ушло. И возврата к нему не будет. Вечно ты что-нибудь придумаешь. На. Спасибо, Зиат. Наверное, всякий человек считает себя молодым до тех самых пор, пока кто-нибудь, все равно, кто это будет, не подойдет к нему, чтобы сказать: послушай, ты ведь давным-давно старик. Qocalar Qocalar bədii filmi çəkiləndə Daşkəsəndə çəkirdik. 82-ci il. O vaxt Daşkəsəndə Xaçbulaq deyilən, prokuror bulağı deyərlər, Xaçbulaq deyilən yerdə bir çəkilişlər vardır. Rasim Balayev, Əl-Abbas Qədirov çox məşğuldurlar teatrda. Hamısı məşğuldurlar. Amma Şahmar Ələkbərov, Allah ona rəhmət eləsin, Şahmar Ələkbərov isə kino aktoru idi. Həmişə yanımızdaydı. Kinoda bilavasitə. Ələddin Abbasov da Gəncədən tez-tez gətirirdi. Çəkilir. 3-4 gündə oralar çəkilişdə deməli dumanlardır. Çəkmək olmur.
Bir təhər eləmişik, deməli, bilet, samolyot bileti Rasimin cibindədir. Saat 5-də çıxıb getməlidir, Daşkənddə çəkilir və bizim də artıq vaxt məhdudiyyəti elədi ki, biz tez o çəkilişləri eləməliyik. Bir təhər kabab qurulur, belə bir epizod var, yerdə əyləşiblər, fermiyə gəliblər, kabablar düzülüb ora, indi oğlanları ilə bir yerdə kabab pişiriləcək. Mən hazırlaşdım. Ora rusca komanda verirdi. Vnimayne, snimayim, motor, kabab gəlməlidir. Bir də gördüm, mənim səsimdən güclü bir səsdir. Bu nədir? Bu nədir? Elə bilim, Ələddin müəllimin səsidir. Ələddin müəllimin bir qohumu var, baytar həkimidir. Keçəndə görüb ki, Ələddin Abbasov nəsə oturub, amma stol yaxşı deyildi o yemək. İstəyəm kəfkirin, bu... Bu nə pomidordur, bu nə kavabdır, çəkirsiz, girdi kadra. Girəndə kadra Ələddin müəllim dedi, dayı, pomidordur, bu siyomkadır. Kişi birdən böyle, mamadır nədir, durun ayağa, bütün götdü həmin kavabları kişi turladı, durun gedə qonaqlığa. Xeyrhaşdır, orada deməli, biz həmin gün çəkilişi demək olar ki, eləyə bilmədik. Спасибо. Хорошо. Хорошо. Ты ешь, сынок, ешь. Спасибо, Стенька. Мало мы с тобой видимся, сынок. Совсем забыл нас, стариков. А что? Возьму в будущем году дочку и приеду к вам на все лето. Правда, приедешь? Ну да. Никому не верит. Мне не верит, сыну не верит. Да вот же ясно сказал, что он приедет с дочкой. Это все слышали. И я с ним тоже махну. Какой разговор? Конечно, приезжай. В горах у нас всем хватит места. А я бы просто больше нигде не мог жить. Ну, а внучка? Меня-то она хоть вспоминает когда-нибудь? У нее комната вся в твоих фотографиях. Ты и горы. Горы и ты. Moskvada oxuyurdu qardaşım onda. Yazdı ki, bu balaca qardaşınız artist olmaq istəyir. Nə deyirsiniz? Oradan da babama cavab yazmışdı qardaşım ki, ay baba, keçif də indi. Ürək istəyir, qoy olsun da. Amma mənim adımla deyərsən ki, yaxşısı olsun, belə nizətdən olmasın. Məktəbdə oxuyan devirlərində o vaxtı yaxşı adət ənənə var idi. Teatrdan gətirirdilər məktəbə bilet verirdilər. O da biz tələbələrə, uşaqlara paylayırdılar bileti. Bizi gətirirdi müəllimlərimiz teatrə baxırdıq. Elə tamaşalar olurdu ki, elə tamaşa olur, 3-4 dəfə gəlib baxmışam, doymamışam. Özüm də o vaxtdan elə həvəsləndim ki, kaş mən də böyüyəndə aktor olayım. Orta məktəb bitirdim, getdim texnikoma. Texnikomda bizim rəhmətlik Gəncə teatrının aktoru Məmməd Rza Şeyxzamanov bizə dram qurroq var idi texnikomda. Orada mən də yazdı ora dram qurroq üzvü. Orada 5-ci, Cəfər Cabbarlı 1905-ci il əsərindən parçalar hazırlayırdıq. O mənə bir rol verdi orada, Tenikomda oxuyan devrimdə. Öz də üzərimdə işlədi filan. Nəysə, mən də onu oynadım. Günlərin bir günü məni çağırdılar, bura bax, indiki, o qarkon binası oradaydı. O vaxtı Gəncədən 7-8 adam, cavan oğlanlar, göndərilər Saratova.
oxumağa. Kursa, MVD kursu oxumağa. Mən də getdim bunu babama dedim, baba deyir biz atamıza. Dedim baba məni filan yerə göndərirlər oxumağa. Deyir oğul, indiyə kimi sənə icazə verdinmi teatra getməyə? İndi gedə var, indi icazə ver, ora getmə, ora get. Ələddin müəllim dostcanlı, qonaqpərvər insandır. Son qəpini dost yolunda xərcləyib. Usta sənəkar 80-i haqladı və yola saldı. 9-cu 10 illikdən xərcləyir artıq. Bu da o əliyyatçılığın ürəyin müqabilində tanrı tövbəsidir yəqin. 9-cu 10 illiyi yenə səhnədə onlarla obrazın taliyyə ilə birgə xərcləyir Ələddin müəllim. Xalq artisti Ələddin Abbasov.